Prezident Əliyev son çıxışında Ermənistana Dağlıq Qarabağın ətrafında sülh platformasının sülhün olması üçün bir neçə şərt irəli sürdü. Sizin fikrinizcə bu şərtləri Ermənistan tərəfi qəbul edərmi? Eləyərsə nə baş verəcək? Mən hələlik inanmıram ki, erməni tərəfi bunu qəbul eləsin. Çünki insan və ya xalq hansısa bir düzgün qərar qəbul etmək üçün, onda gələk düzgün məlumat olsun. Erməni əhalisi, erməni xalqı düzgün məlumata sahib deyil. Onlarda yanlış məlumat var. Onları yanlış məlumatla zəhərləyiblər bütün bir xalqı. Əlbəttə, milli tərbiyə ənənələri var. Onlara yanlış təsəvvürlər aşılayıblar ki, ətrafda düşmən xalqlar yaşayır. Bu xalqlar barbardır, bu xalqlar haqsızdır. Erməni xalqı qədim mədəni, ağlı xalqdır, mədəni xalqdır. Bütün dünya onların tərəfindədir. Və əgər ermənilər möhkəm dursa, o həmin pis qonşularına yaxşı ermənilər qalib gələcək. Amma belə deyil. Yəni, indi Qarabağda ciddi təhlükə ilə Ermənistan üzləşib. Hətta indi belə Ermənistan cəmiyyətinə gerçək vəziyyət barədə yanlış məlumat verirlər. Əgər açsaz Ermənistan saytlarını, Ermənistan informasiya mənbələrini, söhbət yalnız və yalnız bu yaxınlarda Ermənistan ordusunun parlaq qələbəsindən söhbət gedir. Azərbaycan Madagiza almayıb, Azərbaycan Cəbrayılı almayıb, Azərbaycan ordusu böyük içkilər verir, Qarabağ ordusu və Erməni ordusu qəhrəmanla vuruşur və ağır zərbələr indirir Azərbaycan ordusuna. Bunların informasiya dünyasıdır. Belə informasiya dünyasında yaşayan xalq düzgün qərar çıxarıb, hansısa bir şərəfli güzəştlər adı olarmı? Mən bilən yox. Zərşinim, siz fikirləşirsiniz mi ki, Ermənistan bu dəfə Rusiyadan kömək ala bilmir və Dağlıq Qarabağın işğaldan azad edilməsində Rusiyadan maraqları var? Bilirsiniz, Ermənistan necə ki, mən deyirəm, dünya haqqında yanlış təsəvvür var. O cümlədən Rusiya haqqında da düzgün təsəvvürlər yoxdur. Onlar hesab edirlər ki, Rusiya onlara borcludur. Və bunlar üzərində necə də aparsalar, Rusiya onlardan asıldı və Rusiyanın, Rusiya Ermənistanın, erməni tərəfinin sultanlığı ilə hesablaşmalı və oynamalıdır. Ona görə vaxtaşırı Yerevanda nəhəng mitinglər gedir, Rusiya prezidentini söylər, Rusiya rədd ol və s. qışqırırlar. Başqa sonra ki, onlar su içdikləri quyuya tüpürürlər. Və görülür, hansısa bir məqam çatıb ki, Rusiyanın da hövsələsi tükənib. Ermənistandan, Ermənistandakı bazasından əldə etdiyi iqtisadi, göl-siyasi maraqları qoyublar tərəzinin bir gözünə. O bir gözünə ziyanları qoyublar. Və görülür ki, ziyan xeyirdən çoxdur. Və həm də ki, Rusiya tarixən mütəmadi zəifləyir və əvvəl özünə rəva bildiyi məsələləri indi artıq yükün çəkə bilmir. Ermənistanı dolandırırdı, indi fikirləşir ki, nəyə məlumdur bu Ermənistan, mən nə qazanıram Ermənistanı? Və bu baxımdan mənə gəlir Azərbaycanın bu hücumu Rusiya tərəfindən məhz belə soyuqqanlıqla qarşılanır ki, onlar Ermənistanın gələcək məğlubiyyətini məqbul sayırlar. Azərbaycan hansı hallarda danışıqlar masasına əyləşməlidir? İstənilən halda, əgər Minsk qrupunun həmsədri olan ölkələr açıq bəyanat versələr ki, tərəflər masa arxasında əyləşir, sülh danışıqlarına başlayır. O şərtlə ki, Ermənistan alınmalıdır ki, öz qoşunlarını Azərbaycan Respublikasının ərazisindən çıxarır. Azərbaycan öhdəlik götürür ki, Dağlıq Qarabağ ermənilərinə xətər dəyməyəcək, yetirməyəcək. 7 rayonu götürəndən sonra Azərbaycan Dağlıq Qarabağ ermənilərinə əyləşib, onlara hansı bir status haqqında söhbət gedə bilər. Orada da qalacaq bir 30 min, yəni Göyçay əhalisindən az. Onlara hansı bir artıq vaxtı ilə müharibə olmadan, onlara dünyada analogu olmayan yüksək muxtariyyət verməyə hazırlıqsa, bu qədər qanlan, qadadan və ermənilərin aşkar məlumiyyətindən sonra onlara verilən muxtariyyət yəqin ki, sıravi bir muxtariyyət olacaq. Azərbaycan tərəfi buna gedərmi? Niyə də getməsin? Muxtariyyət verilməsinə? Niyə də getməsin? Bu məqər Azərbaycanda Naxçıvan dövləti var, Azərbaycanın tərkibində. Bizə nəyisə bir şey olurmu bundan?
Biz əksinə Naxçıvanı dolandırırıq, onlara pul veririk, əza veririk, yanacaq veririk, saxlayırıq. Hər il Azərbaycan bölgəsində Naxçıvandan bir əsa ayrılır. Oradan biz gəlir götürmürük. Amma bu bizim vətən torpağımızdır və biz onu saxlayırıq. İndi əgər Qarabağda bir 30 min, 40 min erməni qalsa, və mən əminəm ki, orada əl-ayağı salamətlər hamısı qaçacaq, qoyacaqlar qocaları, şikəstləri və s. Nə qədərsə də qalır qalsın insandır. Şikəstlər də qalsın, onlara bir qocalar evi açıb, onlara yemək vermək olar, həkim tutub onlara baxmaq olar. Azərbaycan, yəni bu şənini yüksəldər Azərbaycana. Bizə deyən bir maç. Ermənistan tərəfi Dağlıq Qarabağda kilometrlərlə uzaqda olan, hətta 100 kilometrlərlə uzaqda olan Azərbaycan torpaqlarına raket zərbələri endirir. Məsələ Dağlıq Qarabağın işğaldan azad olmasından çıxır artıq və beynəlxalq hüquqları da pozulur. Sizin fikrinizə Ermənistan bununla həm də dünya ictimaiyyətini aldatmaq istəyirmi və ya hər hansı bir provokasiya? Yox, çox sadə bir məqsədi var ki, Azərbaycanı təxribata çəksin, Azərbaycan Ermənistan ərazisinə zərb endirsin, o hədəfləri susturmaq üçün, raket, artilleri hədəfləri. Ondan sonra dünyaya gəl çəksin ki, ay aman, qoymayın, Ermənistanı vururlar, ay ODKB, ay Rusiya, gəl bizi müdafiə elə. Bunun məqsədi budur. Yəni, Qarabağdakı iki tərəfin döyüşündə ududuğu üçün istəyir Rusiyanı təhrik eləsin. Rusiya isə oturub baxır, deyir ki, sənin əraziyə heç kəs hücum eləməyib, mən niyə qarışım? Azərbaycan beynəlxalq təşkilatları bir təpkisi kifayət qədərdirmi və yaxud beynəlxalq dövlətlərə, məsələn, Fransaya olsun, öncə İran, məsələn, Azərbaycana sərf etməyən bir bəyanat verdi. Bu təpkilər yerindədirmi? Ermənistan, İran Azərbaycana sərf etməyən bəyanat verməyib. Mən bilirəm ki. Danışıqlar masasına eləşməyib. Dedik ki, danışıqlar masasına, burada nə pis şey var. Rusiya da dedi, Amerika dedi, Fransa dedi, İran dedi ki, əyləş danışıq masasına. Bizdə də nə üzümüzün qaşı düşdü, ya pagonlarımızdan ulduz düşdü. Biz də dedik ki, çıxsınlar torpağımızdan oturaq danışaq. Heç çıxmamış da oturaq zaman gedəli müzakirə edək. Çıxmaqdan zaman gedəli müzakirə edək. Yəni burada o bir tərəfdən Ayətullah Xameneyinin yüksək vəzifəli müavini bəyanat verdi ki, Qarabağ Azərbaycan torpağıdır, Azərbaycana qayıtmalıdır. Yaxşı olardı ki, divizyona qayıtsın. Pis sözüdür. Yaxşı olardı ki, yəni nə erməninin Azərbaycan əskərləri ölməsin və torpağa qayıtsın. Və həmişə dedi ki, İran həmişə Azərbaycanın yanında olub, onun ərazi bütövlüyünün yanında olub. Bunu yalan demək. Çünki İslam Ölkələri Konfransı 94-cü ildə məhz İranın təklifi ilə Ermənistanı təcavüzkar tanımışdı. İndi İrandakı Azərbaycanlar qalxıblar, hökumətlərini ciddi tənqid edirlər ki, sən niyə düşmənə kömək edirsən? Onlar çıxıb özlərinə bərər qazandırmaq üçün deyir ki, biz silah buraxmırıq, baxın, var, şəkilləri var, kamyonlar buraxırıq, yəni yük maşınları buraxırıq. Tün xaki rəngdə kamazları buraxırıq. Xalq bunu tələb edir ki, heç onu da buraxma, yük maşını da buraxma, ərzaq da buraxma, heç nə. İran Azərbaycanları ayağa qalxıb və məcbur olub İran hökuməti deyir ki, biz Azərbaycanın tərəfindəyik bu münaqişədə. İndi Ermənistan tərəfində kim qalır? Təkcə Fransa. İndi mən sual verəm, Fransanın əlində hansı imkan var ki, münaqişənin gedişinə təsir eləsin? Makron zəng eləyir, Əliyev var. Əliyev də deyir ki, çıxsınlar, mən də dayanım. Bundan başqa nə edə bilər? Müraciət, xahiş, minnət. Amma Fransanın bizə təsir etməyə gücü yoxdur. Niyə görə? Ümumiyyətlə, bölgədə söz sahibi vaxtı ilə Rusiya idi. Yalnız Rusiya. İndi kimdir? İndi həm Rusiya, həm Türkiyə. Türkiyə Rusiyanı balanslaşdırıb, neytrallaşdırıb. Və ona görə artıq Azərbaycan özünü daha ötkən və inanlı aparır. Zərişim, indiki zamanda Azərbaycanda daxili siyasət hansı vəziyyətdədir? Yəni, iqtidar müxalifət münasibətləri skan edirmi? Qarabağ məsələsində müxalifət iqtidarın yanında durdu. Və bu, təbiidir. Qarabağ müharibəsi inşallah Azərbaycanın qələbəsi ilə qutarsın, Əvvəl sönülü bərpa olunsun, ondan sonra Azərbaycan qayıdacaq təzədən həmişəki qayıqlarına. Azərbaycan hansı növ dövlətdir? Bu dövlətdə vətəndaşa hörmət edirlərmi? İndiyə qədər edirlərdir siz? Edilmirdir. İndiyə bunun əməli başı zalim, ədalətsiz, səmərəsiz bir dövlət idi.
Bu nevi hakimiyyətdə oturan insan Azərbaycanı tarmar edirdi sərbətini, mənimsəyirdi, cilimə qoyurdu. Azərbaycan xalqının təməl hüquqlarını pozurdu. Seçki hüququnu, ifadə azadlığını, birləşmək azadlığını və s. toplaşmaq azadlığını pozurdu. Ədalətsiz məhkəmə, rüşvətxor yerə başçıları, işgəncələr polisdə, insanların döyülməsi, şərlənməsi, biabır edilməsi, hökumət çəkildi də insanların intim şəkillərinin internetdə yerləşdirildi. Ramiz Mehdiyevin başçıları, Prezident Apartı rəhbəri Ramiz Mehdiyevin göstərişini Azərbaycan polisi, Azərbaycan TTK-sı bu işlərlə məşğul olurdu. İnsanların yataq səhnələrini çək göstərdi. Buna bərabər normal yanaşma olar mı? Bu biabırçılıqdır. Mənim düşünürəm ki, Qarabağ müharibəsi qutarandan sonra tamamilə Azərbaycan yeni bir mərhələyə qədəm qoymaq şansı qazanır. O dünyadan hakimiyyət, çünki Qarabağdakı qələbə inşallah hakimiyyəti böyük xalq arasında hörmət və inam gətirəcək. Sonra bu inamı və hörməti qazanmış hökumət yenə bir əvvəlki yoldan gəlib xalqın cibinə girəcək, yenə bir təqaüçünün maaşından kəsəcək, yenidən demək ki, ayrı seçkiyə gələcək, yenə də parisi dediyinə getdi, cibinə girdi, nəşat və s. Bu şeylərə son qoymaq lazımdır. Cəlil Şümrəm, cəmiyyətdə bu məsələdə sual doğurur ki, Azərbaycan hakimiyyəti, Azərbaycan iqtidarı niyə 27 il ərzində bu qədər asan görünən bir müharibəni başlatmadı? Məhz görünən, asan deyildi. Görünən. Təbii asan deyişəklər var ya. Yox, bu... Qüvvələr nisbəti var. Fərz edək ki, indi yox, 10 il bundan əvvəl Azərbaycan başlayıb və bu cür əməliyyat. 10 il bundan əvvəl. Rusiya qarşısı vurur Azərbaycanı, əzir, biz əlavə ərazilər itiririk. Rusiya qarşısı. Amma indiki mərhələdə və bu indiki siyasi anda Türkiyə Rusiyanı neytrallaşdırıb. Yəni, Türkiyənin qətiyyətli mövqeyi, Erdoğanın ki, biz nəinki siyasi, nəinki hərbi, həm də hərbi kömək göstərməyə hazırıq, o göstərir ki, Rusiya qabağına qoyur papağı və fikirləşir ki, konvensional silahla əgər münaqişə başlasa, mənim Türkiyə ordusuna qarşı, 3-cü səhrə ordusuna qarşı mübarizə aparmağa neçə günlük imkanım var. Yəni, 5 minlik Rus bazası 2 gün, 3 gün sonra sonra damalan olacaqdır. Çünki Rusiya nüvə raket silahında güclüdür Türkiyədən. Amma konvensional silahda Türkiyə ondan qat-qat güclüdür. Və sual doğru, nüvəyə görə, Ermənistana görə, yəni məni söyən, Putini söyən Ermənistana görə və üzünü qəlbə yönəldən Ermənistana görə və fikirləşir ki, dəyməz. Rusiyanın həmin o bazasının Dağlıq Qarabağ ətrafına girən döyüşlərdə iştirak etməsi, bu döyüşlərə qatılması nə dərəcədə məntiq uyğundur? Nə qatılar mı sizcə? Hər şey açıldı şəraitdən. Əgər həqiqətən də bizdə kiminsə ağlı ona çatsa ki, hərbi əməliyyatları Ermənistan ərazisinə keçilsin, onda o DKB müqaviləsi işə düşür və bu Rusiya üçün şərəf məsələsinə çevrilir ki, bəli, o DKB üzrə öhdəsinə düşən vəzifəni yerinə yetirmək üçün qarşılaşır müharibə. Amma əgər biz Ermənistan ərazisinə toxunmuruq, dəymirik, vurmuruq, onların təsirlatlarına fikir vermirik. Və Rusiya da deyir ki, mən qarışmam, çünki mənim müttəfiq öhdəliyim yaranmayıb.